Vətən göyləri buludlu da vətəndir, aydın səmalı da. Ağır gündə də vətəndir, sevincli çağlarda da. Bəli, harda yaşamasından aslı olmayaraq, hər vətən dedikdə səsi tutulub, gözləri dolan, iki dövlətə xidmət edən İsraildə mədəniyyət mərkəzinin direktoru Yeganə Salmanın vətənə olan xidməti danılmazdı. Bugün İsraildə yaşayan, gələcəyimiz olan uşaqların Qarabağ bizimdir, bizim də olacaq. Qarabağ Azərbaycandır şüarlarını dinlədikcə, yüksək əhval-ruhiyyə ilə Yeganə Salmanın böyük əziyyətinə və zəhmətinə təşəkkür edirik. Ya Əbey, Hüseynova, ya Sizrayla, моя мечта полететь в Азербайджан, моя родина – это Азербайджан. Я очень хочу полететь в Карабах. Карабах, безимды, безимды, олача! Хейр, вахт, düşünürəm bu dərdi. Dərdlərimin ən gözəli vətəndir. Ta qədimdən ürəyimdə cücərdi. Sevgilərin ən alisi vətəndir. Я Костя Варар. Я живу в Израиле, но очень люблю Азербайджан. Сейчас в Азербайджане идет война за Нагорный Карабах. Карабах принадлежит Азербайджану. Хочу, чтобы наступил мир, и я снова приехал в Баку. Азербайджан, мы с вами! Азербайджан моя родина. Война, которая сейчас идет в нашем Азербайджане и наша тоже. Карабах, Карабах был, есть и будет принадлежать нашему Азербайджану. Азербайджан и Израиль, братья. Израиль с вами, Азербайджан, вперед! Азербайджан, мы Израиль, мысленно, духом с тобой. Эль берир ки сен менимсен, юртум кювам мескенимсен, анам доğma вәтәнимсен. Айрыларым көңіл жаннан, Азербайджан, Азербайджан. Шуша бізімді. Ағым, ағыдан бізімді. Гарам бізімді. Азербайджан, біз сәнімді. Шуша бізімді. Я родился в Азербайджане. Несмотря на то, что я еврей, Азербайджан моя родина. И то, что там идет война, это и наша война. Карабах был, есть и будет Азербайджан. Аллах с нами. Он помогает тем солдатам, кто пролил кровь. И это не напрасно. Мы вернем нашу землю. Я Карабах, я Улум. Vətən torpağı uca qaldır bayrağı, sənsən elin dayağı, mərd igidi, mərd əli Azərbaycan əskəri, çətində haya yetən, köksündə güllər bitən, dardadır ana vətən, yerin döyüş səngəri Azərbaycan əskəri. Bax bizimdi, bizim də olacaq, Qarabağ bizimdi, bizim də olacaq. Şəhidlər olmaz, vətən bulunamaz. Azərbaycan nəş! Karabakh naş! Karabakh bizimdi! Şeytan ölmez, vatan bölünmez!